Milli Televiziya və Radio Şurası Bakı və Abşeron yarımadası ərazisində 102 MHz işçi tezliyə müsabiqə elan edib. Elanda deyilir ki, müsabiqədə aşağıdakı şəxslər iştirak edə bilməzlər. Azərbaycan Respublikasının vətəndaşı olmayan şəxslər, nizamnamə kapitalında xarici fiziki və ya hüquqi şəxsin payı olan hüquqi şəxslər, ağır və ya xüsusilə ağır cinayətlərə, habelə ictimai mənəviyyət əleyhinə olan cinayətlərə görə əvvəllər məhkum edilmiş, habelə məhkumluğu ödənilməmiş şəxslər, fəaliyyət qabiliyyətsizliyi yaxud fəaliyyət qabiliyyətinin məhdudlaşdırılması məhkəmə tərəfindən təsdiq edilmiş şəxslər, siyasi partiyalar, dini qurumlar. Məlumatda müsabiqədə iştirak etmək üçün lazım olan sənədlərin siyahısı verilir. Sənədlər dekabrın 12-sinə dək qəbul ediləcək. Məsələ ilə bağlı fikir bildirən ANS Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayev xəbərin heç də xoş olmadığı haqda fikir bildirib. O deyib ki, ölkədə 30-40 boş tezlik olduğu halda nəyə görə məhz Çingiz Mustafayevin adını daşıdığı ANS ÇM radiostansiyasının tezliyinin satışa çıxarıldığı onu heyrətləndirib. O əlavə edib ki, müsabiqədə iştirak edərək tezliyi almağa cəhd göstərəcək. Xatırladaq ki, bundan öncə həmin tezlik ANS radiosuna məxsus idi. Xəzər televiziyasında rəhbərliyin dəyişdirilməsinə start verilib. Artıq kanala yeni müavin də təsdiq edilib. Telekanalın rəhbəri Şamxal Həsənovun isə tezliklə işdən kənarlaşdırılacağı deyilir. Xəzər TV-də artıq təhvil təslim işlərinə də start verilib və bəzi əşyaların daşınmasına başlanılıb. Qeyd edək ki, Şamxal Həsənov Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinin keçmiş müdiri Əli Həsənovun oğludur. Oktayın səhhətində hər hansı yenilik yoxdur. Koma vəziyyəti hələ ki davam edir. Bunu İstanbulda Amerika xəstəxanasında müalicə alan hüquq müdafiəçisi Oktay Gülalıyevin xanımı Firuzə Gülalıyevə bildirib. Onun sözlərinə görə artıq 2-3 gündür ki, Oktay Gülalıyevə antibiotiklərin vurulması da dayandırılıb. Stat. Antibiotiklər ağciyərində və qanda infeksiya aşkar edilməsinə qarşı olaraq vurulurdu, amma son günlərdə qaraciyərində yaranan problemlə bağlı antibiotiklərin vurulması dayandırıldı, statın sonu. Firuzə Gülalıyev deyir ki, dekabrın 6-sında həkimlər Oktay Gülalıyevin baş nahiyəsini MRT eləmək istəyiblər, amma hazırki vəziyyəti buna imkan verməyib. Firuzə Gülalıyev deyib ki, dekabrın 9-unda Amerika xəstəxanasında Oktayın müalicə olunması ilə bağlı müddət dekabrın 9-unda başa çatır. Bunu Heydər Əliyev fondunun Türkiyədəki təmsilçisinə də çatdırmışam. Mənə dedilər ki, dekabrın 9-unda həkimlərlə danışıb qərar qəbul edəcəklər. Amma Oktayı müalicə edən həkimlər onun ağciyərində və qanında infeksiyanın olmasını əsas gətirərək Bakıya aparılmasını mümkün saymırlar. Hələlik vəziyyət belədir, deyə Firuzə Gülalıyev bildirib. Real Partiyasının sədri İlqar Məmmədov bugün partiyanın qərargahında mətbuat üçün brifing keçirib. Brifing Avropa Şurası Nazirlər Komitəsinin İlqar Məmmədovun və onunla birgə namizədliyini irəli sürəcək Real Partiyası üzvlərinin seçki hüququnun dərhal bərpa olunması ilə bağlı qərarına həsr olunub. İlqar Məmmədov çıxarılmış qərarın incəliklərinə toxunaraq Azərbaycan hakimiyyətini dərhal bu qərarı yerinə yetirməyə çağırıb. O əks təqdirdə Azərbaycanın Avropa Şurasından dərhal çıxarılması məsələsini qaldıracaqlarını bildirib. Elan olunmuş növbədən kənar parlament seçkiləri ilə bağlı siyasi partiyalar mövqelərini səsləndirməyə başlayıblar. Müsavat partiyası parlament seçkilərində iştirak edəcəyini bəyan edib. Məsələ partiya məclisinin bugün keçirilən iclasında müzakirə olunub. Məclis partiyanın növbədən kənar parlament seçkilərinə qatılması barədə qərar çıxarıb. Ümid Partiyası da 9 fevral 2020-ci ildə keçiriləcək Milli Məclisə növbədən kənar seçkilərdə iştirak edəcəyini açıqlayıb. Bu barədə Ümid Partiyası Ali Məclisinin bugün keçirilən növbəti sessiyasında qərar verilib. Ümid Partiyasının Ali Məclisi 72 nəfərin namizədliyini təsdiq edib. Daha 13 nəfərlə bağlı qərar vermək səlahiyyəti rəyasət heyətinə verilib. 2020-ci ilin fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkiləri ölkədə siyasi aktivliyi xeyli yüksəldib. Bu seçkilərdə namizəd kimi iddialılar daha çoxdur. Hətta zamanında siyasətdən getmiş simalar da seçkilərə qatılacaqlarını bəyan edirlər. Bu sırada Azərbaycan Milli İstiqlal Partiyasının lideri Etibar Məmmədovun da adı çəkilir. Modern Azad danışan Etibar Məmmədov bu məsələni təsdiq nə də təksib edib. O, parlament seçkilərində iştirak etmək niyyətində deyiləm deyə qeyd edib. Qeyd edək ki, dekabrın 5-də Prezident İlham Əliyev Azərbaycan Respublikasının 5-ci çağırış Milli Məclisinin buraxılması və Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının 5-ci çağırış Milli Məclisi buraxılıb, Milli Məclisə növbədən kənar seçkilər 2020-ci il fevralın 9-una təyin edilib.